Hörmətli xanımlar və cənablar, əziz dostlar, əziz və istəkli dahi Nizami Gəncəvi sevərlər, əziz tamaşaçılar, hər birinizi bu möhtəşəm tədbirimizdə görməyimizdən çox şadıq. Bu günləri biz bu möhtəşəm mədəniyyət mərkəzinin doğma divarları arasında və təbii ki, Məhsəti Şairlər Məclisinin və Rayon Mədəniyyət Mərkəzinin birgə təşkilatçılığı ilə Şamaxı Rayon İcra Hakimiyyətinin yaxından dəstəyi ilə tədbirə yığışmışıq. Tədbiri açıq elan edirik. Xalqımızın qəlbində əbədiyaşar şəhidlərimizin əziz xatirəsini yad etmək üçün bir dəqiqəni sükut elan olunur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qonaqlarımıza Azərbaycanın qədim mədəniyyət mərkəzi, ədəbiyyat paytaxtı, qədimliklə müasirliyin birləşdiyi bir məkan, dünyanın ən ulu, ən şöhrətli poeziya beşiklərindən biri, bugünkü gündə öz tərəqqi dövrünü yaşayan Şamaxı şəhərinə xoş gəlmişsiniz deyirəm. Və böyük məmuniyyətlə çıxış etmək üçün, sizləri salamlamaq üçün Şamaxı rayon icra hakimiyyəti başçısının müavini hörmətli Mehriban xanım Eyyubovanı dəvət edirəm. Buyursun lütfən. Çox sağ olun, çox sağ olun. Təşəkkürlər edirəm, Mehriban xanım. Və indi sizlərin alqışları ilə görmürəm alqışları. Məhsəti Şairlər Məclisinin rəhbəri Cavahir xanım Qaraqızını dəvət edirəm. Buyursun lütfən. Təşəkkür edirəm, Rafay müəllim. Şamaxı mənə çox doğma şəhərdir. Həqiqətən də mən Şamaxını çox sevirəm. 2 il Şamaxıda işlədim, Şamaxı mədəniyyətinlə tanış oldum, çox sevdim. Bu arada mən bu Nizami Gəncəvi irsinin təbliğinə aid müsabiqədə iştirak elədik. Onun üçün Azərbaycan Respublikası Dövlət Agentliyinə öz dərin
təşəkkürümü bildirirəm. Aidiyyətlikdə Şuranın sədri Azay Quliyev cənablarına, Vüsal bəyə özlərinin təşəkkürümü bildirirəm. Və Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədova. Var olun deyirəm. Rafail müəllim, Mehriban xanım bizə o qədər doğma, o qədər səmimi münasibət göstərdilər ki, inanınız ki, mən burada özümü öz evimdəki kimi hiss edirəm. Mən bu insanlara dərin təşəkkür edirəm ki, bunlar bu qədər saftdılar, bu qədər mərhəmətli, ədalətlə, mərhəmətlə öz vəzifələrinə yanaşırlar. Mən özüm 30 il vəzifədə olmuşam və hər kəsə çox səmimi, çox saf yanaşmışam. Biz burada özümüzü öz doğma evimiz kimi hiss elədik. Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Agentliyinin dəstəyi ilə Məhsət Çıraylar Məclisi 2021-ci il kiçik qrant müsabiqəsinin qalibi oldu. Layihə Nizami Gəncəvi Ədəbi İrsinin bölgələrdə təbliğinə aiddir. Buna görə mən bu təbliğdə rayonlardan Şamaxını, Gəncəni, Oğuz, Bərdə, Şəki seçdik, Qubanı seçdik, bu doğma rayonları seçdik və burada hər kəsə bizi salam verib, bizə dəyər verib, bugünkü gün tədbirimizə gələn hər kəsə xoş gəldin deyirəm. Və mən burada Şamaxı rayon icra hakimiyyətinin icra başçısının müavini Mehriban xanıma Məhsəti Şairlər Məclisinin İdarə heyətinin qərarından fəxri diplomla təltif edirik. Mehriban xanım hər cürə yüksəkliyə, hər cürə zirvəyə aid olan bir xanımdır. Çünki ondakı mən bu səmimiyyəti, bu işgüzarlığı, bu tələbkarlığı, bu məsuliyyəti gördüm. Rafail müəllim də eyni ilə bu məsuliyyəti, bu mənə o qədər doğma gəldi ki, çünki mən məktəbə əla oxumuşam, fərqlənmə diplomuyla bitirmişəm. Mən bu çalışqanlığı, bu məsuliyyəti onlarda gördüm. Var olun deyirəm. Əziz Şamaxı xalqım. Var olun deyirəm. Məlum olduğu kimi, ölkə başçısı 5 yanvar 2021-ci ildə Nizami Gəncəvinin 880 illik yubileyi olaraq Nizami Gəncəvi ili elan etmişdi. Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində anadan olmuşdu. Nizami hələ uşaq ikən anasını, sonra da atasını, sonra da anasını itirdi. Onun tərbiyəsi və təhsili ilə dayısı Xacə Ümər öz üzərinə götürüb böyüdü. Təqribən 1170-ci ildə Dərbənd hökmdarı Seyfəddin Müzəffərin kənizi kimi hədiyə olunan Qıçaq qızı Afaq ilə evləndi. Onların 1174-cü ildə Məhəmməd adında bir oğlu anadan oldu. Böyük şair Leyli Məcnun poemasının müqəddimətində atası və anasının sonra da dayısının himayəsində kədərlər içindən bəhs edir. Şair Həmsədə adının İlyas, atasının adının Yusif, babasının adının Zəki müəyyən olduğunu göstərmişdi. Ey getdi gözəl əsərləri dünya şöhrətli tutduğum haq yola and olsun kim hər zaman elmsə sahiblərinə ədib və yazarlarının mədəniyyət xadimlərinə əsas müraciət etdiyi gündəm mövzu olacaqdır. Dahi şairin məşhur əsərləri Xəmsəsi dünya poetik və səfi fikrinin zirvəsində dayanmaqla kamillik axtaran, zəka sahiblərinin həmişə ilham alacağı yaradıcılıq mənbəyi sayılacaqdır. Nizami, dərin fəlsəfi əhəmiyyət daşıyan yaradıcılıq əsərləri ilə kamillik, dürüstlük, sülh, ədalət və məhəbbət aşiqi olmaqla insanları fərdi inkişaf tərbiyəsinə dəvət etmiş. Fərdi inkişafa, həmçinin ədalətli cəmiyyətin qurulmasına çağırış etmişdi. Nizami Gəncəvi həm epik, həm lirik növdə yazmışdı. Bizə gəlib çatan əsərləri yalnız fars dilindədir. Sirlər xəzinəsinin vahid sujet xətti və baş qəhrəmanı yoxdur. Epik şeir ənənəsinə uyğun olaraq giriş arzuya insan deyil. Nizami 1209-cu ildə martın 12-sində doğma şəhəri Gəncədə vəfat etmişdi. İndi onun məzarı üzərində mühtəşəm bir məqbərə ucalmaqdadır.
dahi şair, mütəfəkkirin adı, doğma vətəni Azərbaycanda əbədiləşdirilmiş əsərləri dəfələrlə kütləvi tirajla nəsr olunmuşdur. Mən indi də istəyirəm sözü verim. Çox dəyərli bizim burada xalq artistimiz, professorumuz, şərəf ordenli, prezidentin fərdi mükafatçısı, çox dəyərlimiz, deyərdim ki, Azərbaycanımızın, Turan illərimizin fəxri İlham Namiq Kamal Bəyə. Buyurun. Elə mənim tək adımı sizi, biz iş şamaqlar bir-birini yaxşı tanıyırlar. Cəmi şamaqlar adından, elə bir arası da İrvan xanımda itiraz eləməcə və icra hakimiyyəti adından da hər birinizə, elə universitetimizə rektorun adından da itiraz başlayıq. Cəmi şamaqlar adından, xoş gəlmişsiniz. Bax, əsəbəliyim sən. Mən də səni, biz sizdən inciyəm. Bugün əlbəttə çox xoş gündür şəxsən mənim üçün ki, elə olur ki, bilirsiniz, ben indi bir karantin vaxtı demək olar ki, buradaydım. İndi hərdən Şamaxıda da tanış olunca sonra bura gəldim. Mən əlbəttə Məhsədi Şairlər Məclisinin bilavasitə birliyin belə sədri, böyüyü, Cəvahir xanımı, qara qızı. Mən indi zarafat eləməsəm olmaz dedim ki, Allah qara atasının adı, özü qara deyir, Allah hamd olsun. Allah bax qızım, başqa tür olan da. Yəni biz heç var. Bu sabir yurdudur. Burada zarafatsız olmaq mümkün deyil deyibsə. Onunla bərabər əlbəttə ki, mənim əzizim, Asteverin Əməklər Mədəniyyət jurnalisti Zərnişan xanımı burada görürəm, bəli bilirsiniz. Uzun illər Azərbaycan televiziyasında demək olar ki, bütün uşaqlığım, gəncliyim, elə necə deyim elə, elə bu günə kimi də Asteverlər çıxır, həmişə Zərniş xanım görürəm, çox belə ləzzət alırıq. Bilirsiniz, Marifpərvərlik Şamaxının alnına yazılır. Marifpərvərlik Azərbaycanın alnına yazılır. Bu marifpərvərlik olmasa, doğrudan da yaşamaq mümkün deyil. Ona görə də Şamaxı elə bir müqəddəs diyara gəlmişsiniz ki, bu diyarda biz hamımız sevinir. Bax, burada gənclər əyləşir. Burada gənc qızlarımız, balalarımız, analarımız, xalalarımız, hamısı burada əyləşir. Çünki siz çox gözəl bir gecədə özündən gəlmişsiniz ki, Nizami işini, Nizami işini doğrudan əsrlər keçəcək, elə keçir də, necə deyərlər, indi xarici, əcrəbi ölkələrdə də Azərbaycan xalqı, Azərbaycan necə deyərlər, bilavasitə həm deyim sizə ki, Heydər Əli Fondunun köməyi ilə də hirkədlər ucalır Nizami haqqında, Nizamin gecələr keçirir, istər Moskva şəhərində, istər başqa Gürcüstanda, hər yerdə, yəni bugünkü gündə, sizin bura gəlməyiniz doğrudan da şəxsən bir Şamaxılar üçün çox fəxirdir. Yaşasın Məhsədi Şahidlər Birliyi Məclisinin sədri Cəvahir xanım, nətər deyərə qara qızı demirəm. A qızı bir anasla bir dəri zərmi Şamaxı. Sağ olun, hoş gəlmişsiniz. Şamaxı sizi qayb olmuşdur. Təşəkkür edirəm. Bunları alacaq, bunları alacaq, bu yoxsun. Mən indi elə inşallah yumur gecəsində gözəl deyəliyim. Bu günlər üçün elə bir gecə gəlmiş, mən o gecənin çox tərəfdarıyam və alqışlayam. Təşəkkür edirəm. Hər gün gecə. Burada bizim gözəl şairəmiz Məsanət xanım Ulu Şirvanlı gəlib, xoş gəlmişsiniz deyirəm. Və Məsəd Şairlər Məclisinin bu şöbəsinin rəhbəri Ramal Məhmədzadə buradadır. Və bütün Şamaxı əhli hər birinizi salamlayırıq. Füzali xanım, siz buyurun səhniyə, zəhmət olmasa. Thank you.
Thank you.
bizə sevgili yar gəlmiş idi. Üzü aydan da gözəl nazlı nigar gəlmiş idi. Tərəf gül yanağından bulud örtmüşdü ayı. Onu düşmən mi qovur? Küllü qubar gəlmiş idi. Ona mən göz yetirib xəlvəti baxdım, baxdım. Ovçunun ovladığı körpə şikar gəlmiş idi. İstədim ondan, yeri var, gəlmiş idi. Ağlayıb getdi uya, göz yaşı yandırdı məni. Onlara yandı dilim, sanki şərar gəlmiş idi. Ey Nizami dedi, birdən ağlayıb gördüm uyuq. Demə rüyadə bizə, çeşmi xumar gəlmiş idi. Demə rüyada bizə çeşmi xumar gəlmiş idi. Tar ifaçısı Əhməd Həmidova yer verək. Tarda Əhməd Həmidov, Kəman Natiq Hüseynov, Balaban Şirəli Fətəliyev, Ud Əhliman Novruzov. Elektropiyano çalırdı İmdad Şxəliyev, Nağara İlməddin Allahyarov. İndi Şamaxı Xalq Teatrının çıxışına görək. Buyurun. Və mən istəyərdim ki, Habil Şxəliyev bir dəqiqəlik səhniyə gəlsin. Şamaxı Teatr öz yerini alana qədər. Buyurun. Habil Şxəliyev, Məhsət Şairlər Məclisinin İdarə Heyətinin qərarından fəxri diploma layiq görüldünüz. Buyurun. Təşəkkür edirik bu gözəl avazınızla. Bir dənə xatirə rəsmi götürək sizdən. Əşki xarab etmədədir Aşiyyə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 yy
Könlümə bir mələyin sevgisi yol saldı onu. Adı Zöhrə gül onu can hesab etmədədir.
Aman ey eşk ateşi her kalbe girer ama neden? Tek benim kalbimi ateşte kebap etme dedin. Ah aman ey. Baca, gel görürün yoksa lütfele meyhaneye gel. Nerd atıp, bade içip, kafir olan haneye gel. Küfr-i İslamı'la aktarmayasan illetini, serseri uymayacak, böyle bir efsaneye gel. Ey işi işrette koca, fırsatı fıvd eyleme hiç. Hemdem ol, meyle dolu, neşeli peymaneye gel. Ey Gübley canım, dəxi meyxanadan el çek. Ey dini seven, gel rahibi canadan el çek. Kalbimdeki şəmim kimi yan, canıma nur saç. Fırlanma əbəs adəti, pərvanədən əl çək. Meyxane-i eşqindəki məstanə yıxıldım. Sərməstləri qovma, dəxi meyxanədən əl çək. Şahin kimi məskən sənə şahlar əl olmuş. Qovma iki üç qarğanı, viranədən əl çək. Fəxr elə yar ki, barını çəkirəm. Saf rəydən qibarını çəkirəm. Sərxoşam bir şərabdır eşqim. Hər zaman mən xumarını çəkirəm. Mən zəlili kənara atma gülüm. Səni ağuş baharıma çəkirəm. Qoymas olsun çiçəklənən həvəsin. Hər zaman intizarını çəkirəm. Qoca! Vəsrin həvəsi ömrümü son ana yetirdi. Hicran qəminin xəncəri qana yetirdi. Kərvan saradır, qəmli könül eşq yolunda. Dər qatarı, kərvanı kərvana yetirdi. Ömrün gəmisi ruzigarın dalgalarında. Tufansız ötüb, gör necə ünvana yetirdi. Varı! Torpaq! Amandır, ağlını itirmək isən, gülünü tikana dəyişməyəsən, qoca! Kamil bir palancı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Bili öyrənməyi ar bilən hər kəs, dünyada mərifət eləyə bilməz, qüvvət elimdədir. Başqa cür heç kəs, heç kəsdən üstünlüyə eləyə bilməz. Gündüzün yanında gecə olar mı? Onları bir yerdə heç görən var mı? Qoca, qoca. Eşk, məhəbbət, şərab. Eşkidən başqa bir şey könlümə yaddır. Ömrümün quşuna sevgi qanaqdır. Sözündə su kimi lətafəti var. Hər sözü az desən daha xoş olar. Birinci saflığı varsa da suda. Artıq içiləndə dərd verir o da. Dilin bəlasıdır uzunçu olmaq. Arifin işidir sükuta dalmaq. Sözün qanadları var. Quş kimi. İncə-incə. Dünyada söz olmasa nəyə gərək düşüncə? Qoca. Ay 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 ay
Şan şəhər tərəfdə bir qoca kişi vardı. Uzaqlaşıb bəşərdən mələk kimi yaşardı. Toxuyardı özünə otdan, əncərdən köynək. Yaşayardı minnətsiz, hər gün kərpic kəsərək. İşdi əldən düşsəydi əmrlərin sipəri, deyərdi sipər edin qəbrimə kərpicləri. Onun kərpiclərindən dişdirsəydi kim məzar, sanardı rahat yatar, hətta olsa günahkar. Bir gün yenə o qoca tərini silə-silə, əlləşirdi palçıqda saman ilə, su ilə. Birdən böyrdən çıxdı gözəl bir dəliqanlı. Hitab etdi qocaya, dili ahlı, amanlı. Eh, qoca, qoca, bu nə işdi görürsən? Bu nə düşkünlük qoca? Yalnız qullar, kölələr dözər zillətə bunca. Qalx ayağa, torpağa qılınc vurma bu qədər. Bir qarınlıq çörəyi səndən kimə sirkir? Bu qəlibi atada yandır, qoy külə dönsün. Bambaşqa bir qəliblə sən günahla özün üçün. Ahirət dünyasını qazanmağa çalışsən, salma özünü həkdən, əl tək bu daş kəsəkdən. Qocasan, qocalarla sən oturub durancaq, zamanların işini cavanlar görsün, burax. Ay oğul. Qoca! Ay oğul, dəliqanlılıq etmə. Öz işinlə şüqullan, mən ağıl öyrətmə. Hər sənətin sahibi sənəti ilə yaşayar. Qocalar kərpiz kəsər, kölələr yük daşıyar. Əziyyətli olsa da öyrəndim bu sənəti, ki bu önümdə qalmasın bir kimsənin minnəti. Xəzinə yığmıram ki məsqərəyə qoylum. Əlimin zəhməti ilə dolanıram, ay oğlum. Çörək qazanıram mən, götürmə babalımı, çörək qazanıram mən, götürmə babalımı, min harama dəyişməm, bir günlük halalımı, yar, yar, yad edirəm. Gecə xəyəl və yəhcə bizə sevgili yar gəlmiş idi. Gecə xəyəl və yəhcə bizə sevgili yar gəlmiş idi. Üzü aydan da gözəl nazlı nigar gəlmiş idi. Üzü aydan da gözəl nazlı nigar gəlmiş idi. Tər axıb gül yanağından bulud ötmüşdü ayı. Tər axıb gül yanağından bulud ötmüşdü ayı. Onu düşmən mi qovub könlü qubar gəlmiş idi. Onu düşmən mi qovub könlü qubar gəlmiş idi. Dedi getməkdəmidir söylə nə istərsən yar. Dedi getməkdəmidir söylə nə istərsən yar. Bir öpüş istədim ondan, yeri var gəlmiş idi. Bir öpüş istədim ondan, yeri var gəlmiş idi. Ey Nizami dedi birdən, ayılıb gördüm o yox. Ey Nizami dedi birdən, ayılıb gördüm o yox. Demərik ya da bizə
çeşmi kumar gelmiş idi. Demere'yi ya da bize çeşmi kumar gelmiş idi. Demere'yi ya da bize çeşmi kumar gelmiş idi. Demere'yi ya da bize çeşmi kumar gelmiş idi. Məsəd Şairlər Məclisi Xəyal Quliyev, Əbdülməcidli və Ruslan Adgözəlov fəxri diplomla təltif olundular. Onların əlləri qalçıdır ki, təltif şəhətən gözəl oynadıqlarına görə. Onu bizim bu gözəl xanıma, gələlər olar, yaxınlaşarlar. Buradan gözəl şairə xanımımız, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm mükafatı laureatı şairə Mətanət xanım Ulu Şirvanlıya söz veririk. Buyurun Mətanət xanım. Şamaxı, Şamaxı, Şam şəhərim, ey mənim can şəhərim, əyyanı bəylər bəyi, özü sultan şəhərim. Əziz Şamaxlılar, əziz sultan şəhərinin sakinləri, xoş gördük sizləri. Zavari xanım, siz də dəstənizlə xoş gəlmişsiniz. Mən öz salamı yetirəm Şamaxı İcra Hakimiyyətinin nümayəndələrinə. İlham müəllim, sizi salamlayıram. Mehriban xanım, sizi salamlayıram. Dəfail müəllim, İlham müəllim, sizi salamlayıram. Dinzarı xanım, xoş gördüyü və ey zalda eyləşən xanımlar, bəylər, el qızı kimi bağrıma basıram sizləri, öpürəm və xoş gördüyü deyərək bugün sizlərin görüşünə gəlmişik. Mən istədim ki, Nizami Gəncəvi yaradıcılığı haqqında danışam, ancaq gördüm, ehtiyac qalmadı. Cəvahir xanım elə geniş məlumat verdi ki, artıq təkrarçılığa yol vermək istəmədim. İnsanlar, digər xalqlar maariflənirlər Nizami Gəncəvi isimdən. Və mən də bugün Nizami Gəncəvi incisindən bir şeyə müraciət etmək istəyirəm. Gözün aydın, gözümə surət-i canan görür. Gözün aydın, gözümə surət-i canan görünür. Müş əmbər sataraq ətri ilə əfşan görünür. Allaha şükr edirəm. Şükr edirəm. Ey gözümün nuru bu gün. Yar gəlib önümə. Sərvi xuraman görürəm. Ayrılıq zəhrini dattım, acı olsa da üstad, iki dünyaya dəyər. Öylə ki, hicran, mən hicran görürəm. Səni bir dəfə görənlər, bir dəfə, səni bir dəfə görənlər, güvənir eşqimizə. Nə üçün söylə bəs onda, nə üçün gözündə giryan görünür. Eşqini bilcə zanım ilə bir yerdə bəslədi bu könül. Ey sevdiyim, sevdiciyim,
Bəs nə üçün can evim viran görünür? Ey sənə! Ey sənə! Vəsvin ilə eylə ki şah oldu könül, yırtdı qəm köynəyini, yırtıb qəm köynəyini. Gül kimi xəndan görünür, gül kimi xəndan görünür. Şadlığından alışıb yandı Nizami, yandı, dedi ki, gözün aydın, gözün aydın, gözümə surəti canan görünür, surəti canan görünür. Mətanət xanım da bizim dəyərli şairəmizdir. Məhsəti Şairlər Məclisinin dərhiyyəti qərarından fəxri diploma layiq görüldü. Buyurun Mətanət xanım. İndi də biz sözü verək. Deməli, Aşıq Ağa Murad Şirvanlıya. Aşıqlar öz səslərinlə ozanlardır. Onlar özləri bizi çox ulularımıza, ozanlarımıza, Qorqud dədələrimizə aparırlar. Buyurun.
təqdimat var. Kamal Bey'imizin təqdimatından, deməli bizim bu güzel aşığımız Məhsəti Şairlər Məclisinin fəxri diplomuna layık görüldü. Var olun deyirəm, yaşasın. Söz sənətimiz, aşıq sənətimiz, uzan sənətimiz. Səney mənaların miracı olan, sənin miracındır sonsuz asiman. Yetdi xəzinəni açaraq birdən, dört gövhər üstünə basmısan qədəm. Sığmadın zamanın dar sinəsinə, ucaldın göylərin son zirvəsinə. Gecə qara bayraq tutdu o zaman, oldu qara atın mənzilə rəvan. O vaxt qanad açdı sənin ayağın, göyün xəlvət yeri oldu dayağın. Bu fani dünyadan sən yüksələndə, sən ümmühaniyə buna gələndə, Cebrail gətirdi sənə şad xəbər, dedi qulluğuna hazırdı göylər. Göylərdə mələklər səhv-səhv düzəlmiş, bütün göy aləmi seyrinə gəlmiş. Uyan, yuxu vaxtı deyildir haray, sənin tək günəşə müntəzirdir ay. Yerini mütarit bilməyəcəkdir, sənin düşərgahın daha yüksəkdir. Şabaş sinisini qaldırmış söhrə, deyir şərh batacaq al şəfərlərə. Günəş də incə olmuşdur hilal, yolundan çəkilmiş sanki bir xəyal. Məruh qulluqçusu yataq evinə, üzəngidən tutan uşaqdır sənə, müştəri yoluna doğanlar da. Bəli, Leyli və Məcnun poemasından, Peyğəmbərin miracından bir parçanı səsləndirdim. Rəbbim cümlə cəhanımızın köməyi olsun, Rəbbim Türk dünyamızı qorusun, Tanrı Türkü qorusun. Allah Teala Azərbaycanımıza bizim Cənab Prezidentimiz İlham Əliyevə, Ali Baş Komandanımıza həmişə dua edirdim hər tədbirimdə, hər çəkilişimdə ki, ya Rəbbim, sən bizə, bizim Prezidentimizə Sultan Süleyman qüdrəti ver, işğal olunmuş torpaqları azad eləyək. Bugünkü gün mən çox şükür deyirəm, şükürlər olsun deyirəm ki, o qüdrəti Rəbbim bizə verdi, Prezidentimizə, əskərlərimizə, Azərbaycan ordusuna, Türk ordusuna verdi. Yaşasın Azərbaycanın Ali Baş Komandanı İlham Əliyev cənablarım. Rəcəb Tayyib, Türkiyəmizin qolumuz, qanadımız Rəcəb Tayyib Ərdoğan, var olun deyirəm, Turan illəri, Türk illəri, boy boylansın dədəm Qorqud, qurtarıb bu dərd ələmdən, bəd qələmdən, yurdumda qalmasın yağı, aldıq biz Qarabağı, Rəbbim Azərbaycanımızı, Türkiyəmizi qorusun. Rəbbim Ukraynamıza da zəfər nəsib eləsin. Orada əzilən balalar, orada ölən balalar, mənim şəxsən həmin qızlar yaşayır. Bütün Ukrayna dövlətinə mən sülh, əminamanlıq arzu edirəm. Bütün dünyamıza. Və biz professorumuzu ikinci dəfə səhniyə dəvət eləmək istəyirik. Məhsəti Şairlər Məclisinin sədri bizim xalq artistimizi fəxri diplomla təltif eləyir. Bizim gözəl professorumuz, Rəbbim sizi qorusun, Azərbaycanımıza, mədəniyyətimizə bu qədər gözəl xidmət edirsiniz. Mən şadam ki, sizin o qədər gözəl yetirmələriniz var. Davam edin, bu siz davam edin. Allah, şəhərəm onda bir yanaqda.
daha kadar daha bu. Var olun. Buyurun. Değerli. Çok teşekkür ederim. Bilirsiniz ben Allah kısmet edeyim. Ben çok mükafatlar almışım ama bu mükafat benim için çok azizdir. Çünkü bu özel teşkilattır. Bilhassa hanımların teşkilatıdır. Aziz hanımların. Ve ben hanımlara hemşe büyük hürmetim olur. Bugün de var, hemşe de olacak. Hanımlar! Bravo! Teşekkür ediyoruz, var olun. Azerbaycanımızın medeniyetimize bu ikinci senekten bu kadar güzel hürmet edersiniz. Aziz halk artistimiz İlham Nami Kemal, var olsun Azerbaycan medeniyeti, ince senekti daima inşaatdadır. Biz de size ve doğma şamaklılara biz teşekkürümüzü bildiririk. Bu güzel alkışlarımız için. Şamakımızın fəxri İlhan Məlim. Fəxriniz İlhan Məlim. Çok teşekkür ederim. Bugün bir yerde hiç ne güzel. Valla beni utandırırlar o tarafa, o tarafa. Beni utandırırlar o tarafa. Alkışlar o tarafa. Hamılıqla boşluyoruz sizleri, aziz həmvətənləriniz, aziz şamaklılarım, necəsiniz? Kendiniz əhvalınız necədir? Bu qələbədən sonra. Bəli, bugün Azərbaycan televiziyasının fəxri əməkdaşı, əməkdar jurnalistimiz və Türk dünyasının mədəniyyətinə dəstək ictimai birliyinin sədri, idarə heyətinin sədri Zərnişan xanım Azayeva bizimlədir. Buyurun Zərnişan xanım, söz sizindir. Əməkdar jurnalistimiz, Qızıl Qələm mükafatı laureatı, buyurun. Çok sağ olun Cavanil xanım. Elə bu şamaklıların ən böyük yazarlarından hörmətli Əzrə xanım adlı qonağı gəlir. Rəhmət eləsən, gözəl kitabında yazmışdı ki, şamaklının belə hər daşını qaldırsan bir şair oynanacaq. Bir şairin səsi gələcək. İndi nə xoş bizim günümüzə ki, bu gün şairlər yoxdur, sevgili şamaklım. Sevgili şamakımız, Qaqadimin, Nəsiminin, Fələki Şirvanin, Zeynalabdin Şirvanin, Nişat Şirvanin, Bahat Şirvanin, Bahar Şirvanin daha bitməz. Bunlar bizə bir öksün qırtizə lazımdır bu adları xallandıraq. Vətənində Nizaminin yubileyi qeyd olunub, Nizaminin adı çəkilir. Seyid Əzim Şirvani özünə müəllim saymışdı. Böyük özbək şairi Sayaq Novak müəllimi saymışdı. Xosrov Dəhləvi ilk dəfə onun Nizamidən sonra Xəmsə yazan şair onu öz müəllimi saymışdı. Və bugün yenə Şairlər Məclisi Məhsəti Şirvani adına məclis burada qeyd edir Nizami. Görün, nə qədər adlar hallanır. Yurdumuzun, torpağımızın adları hallanır. Və biz elə Məhsəti Şairlər Məclisinə başda da hürmetli Cavahir Hanım olmakla teşekkür edirik ki o sevgili bölgelerimizde, o yurdumuzun en güzel her biri bir adı doğmadır, üreğimizin içidir. Ve o yurt yerleri içinde Şamaklı seçip gelir. Çok teşekkürler Cavahir Hanım. Var olun, var olun Zeynep Hanım. Ve inşallah elbet ki, ona göre cebinizi soruştum ki bu qələbədən sonra, güzel qələbəmizdən, səfərimizdən sonra Allah şəhidlərimizə gəni və rəhmət eləsin, əskərlərimizə, qazilərimizə uzun-uzun ömürlər və bizim ali komandamıza da əbədiyyən belə qələbələr arzulayır. Hər zaman bayramımız yüksəklərdə canlansın, üzümüz gülsün, sevinsin və Allah daha bir daha torpaqlarımıza acı yaşatmasın heç birimizə. İnşallah. Mən sizə bu qədər izamidən, orta məktəbdən, neçənci sinifdən oxuyur, neçənci sinifdən oxuyuruq. Hər birimizin xəyalımızda bir nizami var. Birimiz sevgisilə, birimiz vətən sevgisilə yadımızda saxlamışıq. Sevəndə olanlar qızara sevgi sözünü, məsələn, mütləq nizaminin sözüyle gözün aydın gözünə surəti canan görünür. Görün, hər şeir ilə bununla başladı. Məclisimiz bununla başladı. Sevgili vətənimiz görünür, sevgili yurdumuz, evladlarımız görünür. Mən sizə nizaminin özü haqqında yazdığı bir şeiri oxumaq istəyirəm, demək istəyirəm. Mən torpağda yatan bir mirvariyəm. Axtarsan görərsən hər an diriyəm. Ötüb keçən bilməsən hər gələni, məni görməsən, görürəm səni. Əlini qəbrimin sinəsinə qoy,
yatan gövherimin nefesini duy. Sen mene bir çiçe gözyaşı görsen, sana nur çilerem yetmiş felekten. Gel mezarım üstte vefalı icid, gün aydın deyile gün aydın işit. Doğrudan da onlar Allah'ın seçilmiş bendeleriydi. Min il keçir yine hatırlayır. Tekstir biz hatırlamıyoruz, dünya hatırlıyor. UNESCO hatırlıyor. Yani bütün dünya ondan start getirir. Belki bir devlet min il yaşayabilmiyor. Ama bir insan min il bizi dünyaya tanıyor. Nizamimiz, Fizulimiz, Nesimimiz, Kadarimiz. Biz ne hoş bəxt xalqıq. Kimdir ki xalqların böyükçülüyü onların sayı ilə? Deyil, belki de belə deyil. O pay bizim payımıza düşür. Biz en büyük o xalqların içerisindeyiz. Əhalimiz, torpağımızın bəlkə, nə bilim, sahib bir qədər, nə bilim, az olsa, nə bilim, nələrsə, kim nə düşünürsə. Amma biz o böyük xalqların, o böyük millətin bir parçasıyıq, böyük bir hissəsiyik, düş dünyasının bir parçasıyıq. Çox sağ olun, çox sevindim ki, bu salon beləcə doludur, bu salonda çoxlu nizami sevərlərimiz var. Yaşamağa dəyər mədəniyyətimiz əbədidir. Çox minnətdaram, əzizəm yerlərim. Teşekkür ederim Zerişan Hanım. Tedbirde musiki, bize musiki rehberi Antik Hüseynova, ben size teşekkürümü bildiririm. Var olun deyirəm Antik Bey. Siz bize bu güzel musiki truppasına rehberi edirsiniz. Teşekkürlerimi bildiririm. Ve bizim burada çok değerli Azerbaycan Devlet Pedagoji Üniversitesi'nin Şamak Filialının rektoru Eləşif, hürmetli Tünzale Hanım Hüseynova. Söz Tünzale Hanım Yusufova'nın söz. Buyurun Tünzale Hanım. Hürmetli tədbir iştirakçıları, əziz qonaqlar, bizim çok sevindiğimiz İlham müəllim öz çıxışında mənim də adımdan sizləri salamladı. Ama ben öz növbəmde sizi Azərbaycan Dövlət Pedagoji Üniversitesi'nin Şamax Filialının kollektiv adından salamlayıram. Ve sizlere bizim güzel Şamaxımıza hoş gelmişsiniz deyirəm. Bəli, zaman zaman biz burada bu səhnədə artık son illerde daha tez-tez görkəmli şairlerimizin, yazıcılarımızın, ədiblərimizin, aliblərimizin yaradıcılıq günlərinə, yübreylərinə yığışırıq. Biz öz növbəmizdə Şamax rayon icra hakimiyyətinin başçısı cənab Tahir müəllimə dərin təşəkkürümüzü bildiririk ki, bu möhtəşəm tədbirlərdə həmişə biz də regionda yeganə ali təhsil müəssisəsi olaraq Pedagoji Üniversitesinin Şamaxı filialı kimi həmişə dəvət olunuruq və həmişə bu tədbirlərdə iştirak edirik. Bir daha təşəkkür edirik. Sizin bugünkü güzel bu güzel tədbirə, bu dahi nizaminin deyək, yaradıcılığına yığışdırılmış bu tədbirdə demək istəyirəm ki, biz həmişə arzulayırdıq ki, illər olaydı, o günlər olaydı ki, biz bu tədbirimizi işğaldan azad olmuş torpaqlarımızda qeyd edərdik. Cəvər xanım, artıq bu bizim üçün əl çatılmaz bir arzu deyil, bizim üçün reallaşan bir arzudur. Burada mən görürəm çox gözəldir, buradan da Respublikamızın, yurdumuzun hər bir bölgəsi gözəldir. Gəncəmiz, Şamaxımız, Şəki, Quba, Oğuz, Bərdə, hamısı bizim üçün əzizdir, adları olmayanlardır. Və biz inanırıq ki, sizin növbəti tədbirləriniz inşallah bizim azad olmuş torpaqlarımızda qeyd olunacaq. İnşallah, inşallah. Ağdamda, Füzulidə, Xocalıda, Xankəndidə, Şuşada, güzel Şuşamızda, Laçınımızda, Kəlbəcərimizdə, Qarabağın bütün bölgələrində. Və bu gözəl tədbirinizi siz orada canlandıracaqsınız. Bir daha sizə xoş gəlmişsiniz. Təşəkkür edirəm. Hər birinizə bu gözəl tədbir üçün minnətdarlığımızı bildiririk. Çok sağ olun. İnşallah bir gün de gelir sizin üniversiteden görüşürüz. İnşallah, inşallah. Tünzale Hanım. Ve Məsəd Şairlər Məclisi İdarə Heyəti Tünzale Hanım fəxri diploma layık gördü. Təbrik edirəm. Çok sağ olun.
Ve indi de çıkışı bizde 9 sayılı orta mektəbin güzel şagirdleri var. Onlar öz kompozisiyalarından gelirler. Şamaxı şəhər 9 sayılı tam orta mektəbin şagirdlerine söz veririk. O güzel fidanlarımız, geleceğin aktörleri, geleceğin həkimleri, müəllimleri, icra hakimiyyətleri buradadır. Geleceğimizin, bizim geleceğimizin fidanları. Buyurun. Elə çiyar yolu bağlandı bir gün, arxın körpüsünü kəstilər bütün. Məcun ağlayırdı qəlbində hicran, gözünü yummazdı gecələr bir an. Başından açdıqca ayrılıq dərdi, dilində nəğmələr nəcdə gedərdi. Dalınca qaçardı 2-3 nəfər, baş açıq gəzərdi o divanələr. Sevda xəstəsiydi bu aşıq artıq, dillər dastanıydı bu rüsvayçılıq. Şikayət eləyirdi qohumlar ondan, atası qalmışdı bu dərdə viran. Nəsiyyət verdilər, əməl etmədi, əfsanə dedilər, o işitmədi. Bir qız həsrətidir bu dərd, bu nəva, eşqdən gəlmişdi başına hava. Atam sözlərdən çıxardı qərar, dedi. Gül üzümdən silinsin qubar, o dünya gözəli dürrü gətirək, başımın tacına nəqş edən gərək. O gözəl ziynəti yüz calala mən, alım öz oğluma o qəbilədən. Bütün aqsaqqallar danışdı bir-bir, bu oldu məsləhət, bu oldu tədbir. O gözəl tayfanın incisini biz, bizim bu şöhərə tay etməliyik. Çatdı leyliklər, gedən elçilər, böyükdən kiçiyə getdi bu xəbər. Hər ilin, obanın öz adəti var, qonaq gəlir deyə yola çıxdılar. Hörmət ayağında durdular məhkəm, bütün hədiyələr verildi o dəm. Baxır başçısına amirlərin, dedilər. Gəlməkdən nədir məqsədin? Məqsədim qohum olmaqdır, iki gənc gözünə işıq salmaqdır. Baş tutan deyildir sənin diləyin, başqadır qərarı, hökmü fələyin. Qoy birləşsin bu iki ürək, bil ki məhəbbətlə kəbinlə səndən qızımı oğluma istəyirəm mən. Şirin bir dili ilə danışsan da sən, əyləşə bilmərəm o ateş də bən. Bir dostluq olsadı bu xeyir işdə, min ədavət olar bu tərpənişdə. Qumlarda doğulmuş ziyəri təşnə, gözünü dikmişdir sənin seçmənə. Sərin bulaqlardan kimitsə biraz, bir də susuzluqdan ürəyi yanmaz. Nə yaman ərköyüm böyümüş oğlun, öz başına gəzir müğayət olun. Dalınca divanə söyləyir hər kəs, bizə divanələr tay ola bilməz. Qapına gəlmişəm bu məqsədlə mən, xəcalət çəkmirəm dediklərimdən. Sən özün bilirsən, bilir bu aləm, zamanın ən məşhur adamıyam mən. Əvvəl dua et ki, gəlsin ağlar, sonra məhəbbətdən başdan ağlar. Mənim xəzinəm də, cəlalım da var, dosta, düşmənə qüdrətim çatar. Eyvli gövhərlər sapa düzülməz, bu sevda söhbəti verməz bir səmər. Ağlın başında samətarını sat, almağa gəlmişəm, sən də əl uzat. Gözdən kirpik çəkir bizim ərəblər, gülərlər üstümə, dil versəm əgər. Nə qədər olsa da onun qiyməti, almağa hazıram mən bu ziynəti. Bir də bu mətləbdən gəl danışma heç, söhbəti qurtaraq bu işdən vazgeç. Uğrunda ölməyim daha xoş olar, bir salam lütfeylə.
durul suyumu. Ey on dilli sen, sana ne olmuş? Benim derdimden mi dilin tutulmuş? Sineden sözleyen bir şey daha bülbül, dinme filozunu, atılma sacı. Lakin gülüsünü gördüğü zaman bir değil, okuyar mı yeni dastan? Sen dünya bağında şey daha bülbül sen, Üsala'dan atan gül kimi yenmen. Bu Üsala gününde hana hevesin, ağzım kapalı, sıkmıyor sesin. Ey sana, bal kimi dodağın vardı, dilimi bağlayan o dodaklardı. Düşün ki ağzında dil yoktur cana, her gün ayağına baş koyam gerek, menden can vermekti, senden istemek. Ne kadar ki sağam, sensen igarım, sensen öldükte de perestişkarım. Canım ki canımdan cüda değildi, sensiz yaşamağım reva değildi. Həyatım nədir axı? Könül mülkü bir viranədir, avarə düşmüşəm xanimanında. Məskənim olmuşdur qumlu biyaban, gah mənə bir sərxoş deyir bu yerlər, gah da bir bütbərəst aşıq deyirlər. Mənə sərxoş söyləsə nə eləməliyəm, dəli də söyləsə yəqin dəliyəm. Madem ki deliyem, sərxoşluğum var, deliden sərxoşdan ağ olunmazlar. Suyum bərk bulanmış, bir de durulmaz, benim viran könlüm hiç abad olmaz. Dünyada hiç
kəsdən gözləmə kömək. Bir Allahdan başqa hamıdan əl çək. Sən Allah, sən Allah sıxmasın sözüm yadından. Ona alçaq gözlə baxmayın bir an. İtirdiyin könlüm, onda kapana. Bir deyim nağılı söylərsən ona. Mən onu tutmuşam, canımdan əziz. Onu məndən sonra əzizdir. Leyli, kızım! Zeyd, kardeşim, ne olmuş ne var? Nedir nefesinden san alovlar? Neden yüz gözünü dağıtmışsan sen? Neden paltarını qara giymişsən? Bəxtimiz gəlib qara, işimiz yaman çox düşüb qara. Torpağın bağrından qarası çıxdı, Leyli. Nə olmuş Leyliyə? O gözəl Leyli yerə gömüldü. O sənin dərdinlə yaşayıb öldü. Yox, yox, ola bilməz. Zeyd, sənlə danışırsan. Gedək dostum, gedək onu göstər məzarını. Səni xəzən görmüş, körpəcə gülüb, dünyanı görməmiş, ölən sevgilim. Sən aysan, de burdan nə məqsədin var, qəbrinin üstündə yanıram ey ya. Sən uzaq olsan da, zahirdə məndə, canım canındadır, ayrılmaz səndə. Qonaqlarımız, onları hazırlayan müəllimi ilə bərabər gəlsin, müəllimələri də zəhmət olmasa. Məsəd Şairlər Məclisi İdarə Heyətinin qərarından hər biri diplomumuza layiq görüldü. Buyurun, Mətanət xanım Uluşirvanlı, Zərişan xanım Azayeva diplomları təqdim edin, zəhmət olmasa. Bu gözəl fidanlarımızın və bir xatirə şəkli zəhmət olmasa. Bu arada bizim çox dəyərli şairimiz var. Füzuli Sultan buradadır, öz komandasından. Biz onu dəvət edirik. Yavaş yavaş səhnəyə yaxınlaşsın. Bildirirəm ki, belə gözəl fidanlar yetişdirib, belə gözəl istedadlı balalar yetişdirib. Bunlar hamısı gələcəkdə çox böyük. İlham Namik Kamal məni dəstəkləyər ki, Azərbaycan Milli Akademik Dram Teatrının musiqili teatrı səhnələri görüşəcəklər. Necə ki, mən vaxtilə Əlabbas Qədirovla, Mikail Mirzəyinlə, rəhmətliklərlə, Azad Şükürovla, İlham bəylə və Ağlar Bayramovun bir səhnəni bölüşmüşəm. İnanıram ki, bu gözəl balaların içində gələcəyin həkimləri, incəsənət xadimləri, mədəniyyət işçiləri, müəllimləri var. Siz adınızı təqdim edərdiniz xanım. Maşallah, halal olsun. Çox gözəl hazırlamışsınız. Çox bəyəndik. Buyurun. Salam, yenə qonaqlarımıza. Sizə də bu gözəl təşəkkür edirəm. Təşəkkür minnətdarlığımı bildirirəm. Şaman Şəhər 9 saylı Orsan Məhkəzə təşkilatçı işlərsə direktor müavini Mətanət Daşdəmirova. Mətanət xanım, təşəkkür edirəm. Kim sizin? Səxavət Əsgərov, direktor çox
sağ ol deyirəm ki, tətil vaxtı bizə şərait yaratdın, məktəbdə biz məşqlərimizi elədik. Ona da minnətdarlığımı bildirdim. Dəyərli Səxavət bəy, burdan mən sizə öz dərin təşəkkürlərimi bildirirəm və həqiqətən də Tahir Məmmədov kimi icra hakimiyyəti olan mədəniyyət mərkəzində bax belə Rafail bəy kimi oturan Mehriban xanım kimi, adı Mehriban, özü Mehriban, bizim gözəl xanımız kimi bax belə dəyərli işçilər, Namik Kamalov burada əyləşir, professorumuz. Burada əlbəttə ki, mədəniyyət belə yüksək səviyyədə olmalıdır. Təşəkkür edirəm. Var olun, buyur, ürəyində nə sözüm var deyə bilərsiniz. Bir də ben mədəniyyət evimi müdürü. Çox sağ olun, Rəfail mənim. Sizə öz dəyərli minnətdarlığımı bildirirəm. Çox sağ olun. Həmçə bizə şərait yaratmış sözünə hazırlığınızda öz göməliyimizi göstərmişsiniz. Çox sağ olun, bu alqışlarımızın arasında siz durmuşsunuz. Həmçə bizə qayaq olmuşsunuz, dəstək olmuşsunuz. Minnətdarım sizə. Teşekkürler köfte mizanlarımıza. Var olun, yaxşı kifasınız. Buyurun, Füzuli Bey, söz sizindir. Bizim çok değerli şairimiz Füzuli Sultan. Buyurun. Ben her şeyden önce bütün zalı selamlıyorum. Sabahir Hanım, size de teşekkürümü bildirirəm ki, sizin davetinizle gelip böyle bir güzel meclisin iştirakçısı oldum. Bundan gurur duyuram. Tədbir çok güzel səviyyədə keçir. Tüm qonaqları bir daha salamlayıram. Nizami Gəncəvinin yaradıcılığı haqqında müfəssəl məlumat verildi. Mən təkrar etmək istəmirəm. Ancaq bir şey qeyd etmək istəyirəm ki, zaman zaman Şamaxı ədəbi mühiti, Şamaxı ziyalıları, Şamaxının tanınmış ta Xaqanədən Zübəri, tüm ziyalıları Nizami Gəncəviyə xüsusi qiymət verir. Diqqət yetirir. Belə ki, Hədəf Xaqani Şirvaninin Nizami ilə zamanında görüşdüyü və onunla ona bir xeyr-dua verdiyi məlumdur. Zamanında Böyük Səyid Əzim Şirvani də Nizami Gəncəvinin məqbərəsi önündə belə bir ben söylemişti. Ey Şeyh Nizami, ey Nizami dağılan, ey Şeyh Nizami, ey Nizami dağılan, Gəncədə izzü ehtişamı dağılan, olmuş mu seninle mən kimi aləmdə, eyti, evi, məktəbi, kəlamı dağılan. Şükür olsun Allah'a ki, Nizaminin də elə Böyük Seyid Əzmin də, Böyük Sabirin də, Xaqaninin də, Nəsiminin də o sağlığında qiymət verilməyən, xaraba qalmış beyti, evi, məktəbi, kəlamı bərpa olunub, yüksək zövqlə bədii cəhdini bəzədilib, bugün yüksək ehtiramla yad olunur, ehtiram bəslənir bu insanlara və təsadüfi deyil ki, bütün bir ilimiz Nizami ili kimi qeyd olundu, Nizaminin yaradıcılığına həsr olundu. Bugün də bu tədbirlərin davamı olaraq bu gözəl tədbirin biz iştirakçısıyıq. Və bundan ötürü mən qədirlən xalqımıza, dövlətimizə təşəkkürümü bildirirəm. Sonda çox vaxt almaq istəmirəm. İcazə verirsiniz. Bir şey eləmək istəyirəm. Məmuniyyətlə, buyurun. İşdən gəlirəm. Keçmişdən gəlirəm 500 il, 1000 il. Hüzurlu babamdan söz gətirmişəm. Keçmişdən gəlirəm, günə bir mənzil. Yolları görmüşəm, iz gətirmişəm. Pozulub sözümün nizamı hərdən, nizam gətirmişəm nizamilərdən. Keçmişdən gəlirəm, gəldiyim yerdən, həyadan qızaran üz gətirmişəm. Hərdən dövr zaman qınayıb bizi, yerinə düşübdü vaqifin sözü. Vəli vidadədən dərdlərimizi zar zar ağlamağa göz gətirmişəm. Susan beyinləri çalışdırmağa, maşa gətirmişəm qarışdırmağa, sönən ocaqları alışdırmağa, seyid ocağından köz gətirmişəm. Biraz şairlərə sataram deyə, şeirin qazanına ataram deyə,
çiğ çiğ gülüşlere katarım diye Mirza Eşber'den duz getirmişem. Her dem dövür zaman bilirəm ədalət soruşacaqsan, bir vəfa, sədaqət soruşacaqsan, bir dəli məhəbbət soruşacaqsan, biraz səbrin olsun, döz gətirmişəm. Amma bir qəbahətim də var ancaq, qoşulur gəlib mənə yalıncı, bir əlimdə Koroğlunun qılıncın, birində cünundan saz gətirmişəm. Birində cünundan saz gətirmişəm. Təşəkkür edirəm, Kuzuni Sultan, siz diploma layiq görürmüsünüz. Bir dənə xatirə şəkli və hazırlaşır Mehman Rəcəbov, dəyərli şairimiz. Mehman, buradadır şairimiz, buyurun. Müəllimə də deyim, buraxsın. Dedi ki, Xaqani Şirvani özü də yaşadığı dövrdə o siyasi baxımdan, o yuxarılarla onun əqidəsi, uyğun düşüncəsi uyğun gəlmirdi. Və Xaqani Şirvani ilə başqa Axıstan ona Leyli və Məcnun poemasını yazanda o deyir ki, mənə fars dilində, türk dilində hətta belə bir yəni, yaraşma şahnəsini özə deyir. Onda Nizami Gəncəvi deyir ki, qan vurdu beynimə əsdi dudağım, qulluq halqasına düşdü qulağım. Yəni, Nizami Gəncəvi təxminən Mahmud Kaşqarlıdan bir əsr 16 il sonra, yəni 116 il sonra Leyla və Məcnun poemasını yazmışdı. Amma Mahmud Kaşqarlı Divan-ı Lüğət-i Türk əsərini yazanda o öz əsərinin başlanğıcını Səlavatullah Muhammed Aleyhisselamın bir hədisi ilə başlamışdı. Türk dilini öyrənin, onların uzun sürən bir hakimiyyəti vardır. Bəli, Nizami Gəncəvi var sufizm, sufi, bir də var safi. İnşünasların verdiyi məlumata görə sufi əlbəttə Nizami Gəncəvinin yaradıcılığında o təriqət, mərifət, şəriət, həqiqət məqamlarını görürük. Oxucular hər birisi onu dərk edir. Bir də var safi. Yəni Peyğəmbərin ardıcılları. Bəli, mən deyərdim ki, bütün yaradıcılığı boyu könüllərdə eşqi vəsf edir. Könül rahatlığı üçün. Yəni hər bir oxucu onu oxuyur, könlü rahatlanır. Belə bir hədis var ki, Allahın məkanı insan könlündədir. Bir şərtlə ki, orada nəfis adlı bir mərəz var. O, oranı tərk edərsə, bax, Nizami Gəncəvinin o yaradıcılığını oxuyanda hər bir insan könlündə olan o mənfilikləri, negatif halları özündən qovur, Allaha yer verir. Nizami Gəncəvi Xosrov və Şirin poemasında da onun haqqında belə giriş hissəsində yazır ki, mənim dostlarımdan biri gəldi mənə məlumat verdi ki, sənin yaradıcılığın nəinki şərqdə, qərbdə işıq saçır. Məsələn, Orpokasiya var Amerika povestində. Sonra Qotsi və Şillerin Turandot Şahzadəsi əsərində Yeddi Gözəl əsərinin təsirini görürük. Digər tərəfdən Alman şairi Höti Qərb və Şərq divanında Nizami Gəncəvi yaradıcılığından çox gözəl şəkildə ondan bəhrələndiyini qeyd edir. Digər tərəfdən Əmir Xosrov Dəhləvi Nizami hər sözü demiş birinci, qoymamış cilasız qalsın birinci deyir. Nəfslə ağınla birlikdə nəfsə qarşı mübarizə aparaq. Xosrov və Şirin poemasında deyilə Nizami Gəncəvi romantik bir şairdir. Amma mən deyərdim ki, Nizami Gəncəvi romantik şair olmaqla yanaşı böyük bir realizmin əsasını qoymuşdur. Şairlər yarım peyğəmbər deyirlər. Xosrov və Şirində deyir, alqış bu ölmə, əhsən Şirinə, öldürən Şirinə, ölən Şirinə. Və orada belə bir söz deyir ki, yəni mən bunu sadəcə bir xəyalımdır. Amma 90-cı illərdə İlham və Fərizə sevgisi onu bizə sübut edər ki, doğrudan da Nizami böyük dahi şair, onun dediklərinin misraları hamısı həqiqətdir. Çünki özü demişdi ki, var doğru yazmağa madam ki imkan, bəs nə üçün gəlsin ortaya yalan? Digər bir tərəfdən, Nizami Gəncəvinin Azərbaycan xalqının qoruyucusudur, Türkün qoruyucusudur. O, Türk haqqında yüksək fikirlərdir. Əsrlər öncə geri adlayan, təxminən bir iki əsr bundan əvvəl. Gəncənin adı dəyişdirilib Yelizavetpol oldu. Sonra
Sovet dönemində kirabal adlandırıldı. Amma mənim indimə indim sabaha. İsmanız göndərir mənası baha. İşimiz qalırdı qardaş Allaha. Səbr etmək əvni, içəsən gərək. İnsan bu dünyanın oluna yandı. Aldanan da, allanan da insandı. Pula aşan şöhrətə yad olmaq üçün dünyanı tərk edib köçəsən gərək. Am ehman yaşarsan dədə ömrünü, qorxutmaz qanqada hədə ömrünü, yaşamaq istəsən sadə ömrünü, mürəkkəb yollardan keçəsən gərək. Dikkatinizə görə çox sağ olun. Layık görürsünüz. Tebrik edirəm. Var olun deyirəm. 8. ildən tanıdığım çok güzel, çok səmimi bir insansınız. Bir şagird təcəlli eləmişdi, ona göre gitmiştim İlham Bəlimin yanına. Var olsun, çok səmimi, çok güzel karşıladı. Şagirdin de kulağından çekti ikimiz de. Ona çok güzel hayatı terbiye verdik. Sağ olun. Çok sağ olun. İcazə verin, mən də öz adımla, kollecin kollektiv adımla sizlərə təşəkkür edeyim, başta Tahir müəllim olmaqla hər birinizə. Biz kollecdə Mətanət xanım Şirvanının da tədbirin yaradıcılıq günü keçirmişik və bugünkü tədbirin də burada bizim tələbələrimiz iştirak edir, antik müəllimimizin müəllimimizdir, burada iştirak edir, səhnədə Leyli Məzumda iştirak edən tələbələrimiz var idi. Yəni bu tədbirin mənəvi əhəmiyyəti, tarixi əhəmiyyəti həm də ondan ibarətdir ki, yadda qalan bir gün keçirirlər tələbələrimiz, müəllimlərimiz və eləcə də rayonumuz belə bir gün keçirməklə belə bir tədbirlər rayonda onsuz da çox olur. Və bu tədbir həm də o baxımdan maraqlı və yadda qalandır ki, bu yaradıcı insanlar bizim milli sərvətimizdir. Bizim milli istər şair olsun, istər yazıcı, bəstəkar, artist, hər biri bizim milli sərvətimiz olduğuna görə biz onları nəsildən nəsilə ötürmək üçün belə tədbirləri keçirilməsi vacibdir və bu baxımdan da mən elə hesab edirəm siz çox böyük bir iş görürsünüz, yadda qalan iş görürsünüz və bizim gələcək nəsilimizə daha çox yaxından tanış edirsiniz və bütün müəssisələrdə keçirilməsini alqışlayırıq, tədbirə layiq hesab edirik. Çox sağ olun. Bu yadda qalan tədbirə görə. Hər birinizə təşəkkürlər. İlham müəllim, sizin kollecin rəhbəri kimi məsəl Şairlər Məclisi fəxri diplomuna layiq göründünüz. İndi də söz bizim Xanəndə xanım burada var. Xanəndəmiz var. Bir Nisbət Sədrayeva. Buyurun. Dahi bir şəxsiyyət bağışladığına görə Gəncə torpağı, Gəncə xalqı, Gəncəlilər əbədi minnətdarlığa layiqdirlər. Heydər Əliyev, ümummilli lider. Nizami Gəncəvi ümumbəşər mahiyyət daşıyan, icazkar, politik qüvvəyə malik, yaradıcılığı ilə şərq bədii təfəkkürünü elmi fəlsəfi fikirlərlə zənginləşdirmiş və şeiriyyat görünməmiş yüksəkliyə qaldırmışdır. Mütəfəkkir şairin məşhur xəmsəsi, İnsanlığın mənəvi sərvətləri, sərvətlər axtarışının zirvəsində dayanaraq dünya ədəbiyyatının şah əsərləri sırasında layiqli yer tutur. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Xanəndəmiz buyursun.
gece halvetçe bize sevgili yar gelmiş idi. Thank you.
məndənə girişdirlər. Var olun deyirəm. Və bu gözəl xanədə qızımız, biz bir dənə xatirə rəsmi götürək qızımızla. Arada İbrahim, şair İbrahim İsrafil'e söz veririk. Buyurun. Ben de Üstelik'imde bütün merasım iştirasında salamlayacağım hepinizi. Çok sağ olun ki bizi de davet edilmişsiniz. Şimdi böyle götürendeyim bu şairlerin kaymağı gelip, Lara da dedisi başlığa kalıp, ancak yaxşı ki, elə bir zoru müəllim kimi, ondan sonra digər şairlərin kimi, şairləriniz kimi var və olacaq inşallah. Çünki bu necə deyirəm, bu binanın təməli var. Və mən istəyərdim ki, elə qonaqların hamısına xoş gəlmişsiniz deyim və bir Şamaxıya gəl şeyliyinə salamlayıb əlmək. İşmətlər diyarın gəzmək istəsən, bir elə güzarı Şamaxıya gəl. İnci dəş sözləri çözmək istəsən, ver axır qərarı Şamaxıya gəl. Pirdirəki dağdan əzəmək götür, ara xaqanları bu yerdə bir-bir, xınıslı möcüzə bir tarixi sir, Şahrəndan məzarı Şamaxıya gəl. İzzətdin tələki xaqanı ara, Nəsimi hələbdə çəkildi dara, Seydəzim ucaldı paş dəmalara, Gəstən söz sırdarı, Şamaxıya gəl. Sabir fəth eylədi bütün dünyanı, Düzlüyə çağırdı küllü cihanı, Hop-hop ədalətlə verdi fərmanı, Həqiqət şüarı, Şamaxıya gəl. Təbiyyətlə burada başa-baş olsun, Ayla ulduzlarla söhbətbaş olsun, Bir qulu möcüzə bir sirdaş olsan bu cənnət diyarı Şamaxıya gəl. Cümə məscidində dinlə azanı, Pir Sahad yolunda oxu duanı, Kim ki şey qeyibdə görsə rüyanı, Çəşilər azarı Şamaxıya gəl. Hər tərəf övrüya, hər yanı ocaq, Hər türbə tarixdən yetirir sonra, Bu yurdu qoruyan o cənab-ı ha, Gəl sən haqqa sarı Şamaxıya gəl. Ara Şirvan adlı bir məşanısən, Ara Şirvan adlı bir başanısən, Ağır yıllarları burada tanısən, Əgər verə bilsən imtihanısən, Götür çaman tarı, Şamaxıya gəl. Yenə də mövcuddur Mahmud ağalar, Mirzə Məhəmməd Həsən səsi ilə çağlar, İbrahim köşkülü hücum bəlağlar, Budur arzuları Şamaxıya gəl, Götür çaman tarı Şamaxıya gəl, Gəlsən haqqa sarı, Şamaxıya gəl. Bir daha hoş gəlmişiz deyirəm. Təşəkkürlər. Deməli, gözəl şairimiz də diploma layiq görülür. Birdən də xatirə şəkli sizdən götürək. İndi də gəlsin xanəndə, gənc xanəndəmiz Vəliş Mirzəyev. Muğam müsabiqəsinin qalibi. Buyur, Vəliş.
Həqiqətən sən Muğam müsabiqəsinin qalibi və bugün də Məsəd Şairlər Məclisinin fəxri diplomuna layiq görüldün. Gözəl bala bu şaqraq şətsinlə inanıram ki, gələcəkdə əməkdar artist, xalq artist adlarını da alacaqsan. İnşallah var olsun. Mən indi səhniyə, onu da deyim ki, əziz tamaşaçılar, Mehriban xanımın proqramın axırına qədər oturmağı mənim üçün böyük şərəf oldu. İcra hakimiyyətinin müavini Mehriban xanımı bir dəfə alqışlayaq, xahiş edirəm. Axıra qədər bizimlə olmağından qürur duydum, şərəf duydum, var ol deyirəm. Siz həqiqətən layiq olduğunuz yerdəsiniz. Və səhniyə şair Ağa Tahir Cəbirlini dəvət edirəm. Gənc şair İsrail Rəcəbov da birgə gəlsinlər. Dahilər gördüsən Şamaxım, Şirvan. Şamaxı vətənim, Şirvan elimdir. Azərbaycan ölməz ana dilimdir. İsrail baxşişəm, sözüm şiirimdir. Bu da əziz dostlara olsun ərqaman. Dahilər gördüsən Şamaxım, Şirvan. Çox sağ ol. Təşəkkür edirəm İsrail. Sən də İsrail baxşiş. Sən də Məsəd Şairlər Məclisinin fəxri diplomuna layiq görüldün. Bir dənə xatirə rəsmi. Kim deyir Şirvanda sənə